Real TV Ağsudadır. Dünən Prezident İlham Əliyev bölgəyə səfəri çərçivəsində Ağsudada olub və Ağsuda indi gördüyünüz Gənc Sənətkarlar Mərkəzinin açılışında iştirak edib. İndi mən operatorumuzdan xahiş edəcəm ki, biz biniyə daxil olaq və Gənc Sənətkarlar Mərkəzi ilə bağlı məlumat çatdırım sizə. Qeyd edim ki, Gənc Sənətkarlar Mərkəzi mərkəzin tikintisinə 2017-ci ilin dekabrında başlanılıb və bu il 2022-ci ilin yanvarında tikinti işləri yekunlaşıb və ötən gün Prezident İlham Əliyevin iştirakı ilə bu mərkəzin açılışı həyata keçirilib. Biz indi binaya daxil oluruq. Bu binada həm inzibati otaqlar, həm də gənclərin, gənc sənətkarların işləməsi üçün, fəaliyyət göstərməsi üçün otaqlar fəaliyyət göstərir. Məsələn, burada rəssamlıq studiyası, heykəltaraşlıq studiyası, fotostudiya, teatr dərnəyi, moda dərnəyi fəaliyyət göstərəcək. Elə gəlin, birinci burayla tanış olaq. Bura teatr dərnəyinin yerləşəcəyi otaqdır. Burada həm zal var, həm də səhnə quraşdırılıb. Operatorumuz Ramindən xahiş edirəm, içəri daxil olsun və biz bu otağı sizi tanış edək bu otaqla. Bax, gördüyünüz kimi teatr dərnəyi belə bir geniş bir zalda yerləşəcək. Burada həm tamaşaçılar üçün yerlər, həm də səhnə quraşdırılıb. Burada həm də deməli dərzi dərnəyi fəaliyyət göstərir binanın bu hissəsində. Gəlin, biz moda dərnəyi və dərzi dərnəyini buradan sizə operatorumuz göstərir. Xatırladım ki, 2017-ci ilin dekabrında başlanılıb burada işlərə və 2022-ci ilin yanvarında burada tikinti işləri başa çatdırılıb. Sonra burada dizayn işləri görülüb, hazırlıq işləri görülüb və ötən gün sənətkarlar mərkəzinin açılışı olub. Ağsulu sənətkarlar artıq bu binada gəlib sərbəst şəkildə fəaliyyət göstərə biləcəklər. Fotoqraflar, teatra maraq olanlar, aktyor sənətinə maraq olanlar, rəssamlıqla maraqlananlar, eləcə də moda ilə, dərziliklə maraqlananlar gəlib bu binada fəaliyyət göstərə biləcəklər. Burada həm də bu binanın qarşısında dövlət rəmzləri muzeyi yerləşir. Oranı da sizlə tanış eləyəcəyik. Amma əvvəlcə məlumat verim ki, bu muzeyin və sənətkarlar mərkəzinin yerləşdiyi ərazidə həm də yeni dövlət bayrağı meydanı yaradılıb. 1,65 hektar sahədə yerləşir. 65 metr uzunluğunda bayraq dirəyi quraşdırılıb, dövlət bayrağı uzaldılıb, həyətdə fəvvarə quraşdırılıb və biz elə bayaq fəvvarənin yanından keçib bura daxil olduq. Gördüyünüz kimi Dövlət Rəmzləri Muzeyi və yeni açılan müəssisələr, obyektlər arasındadır və biz indi həmin muzeylə də sizi tanış edəcəyik. Mən biraz əvvəl muzeyə daxil oldum və xeyli maraqlı eksponatlarla rastlaşdım. Gəlin keçək və həm də oradakı eksponatlarla tanış olaq. Bir daha deyim ki, burada həm də bayraq meydanı yaradılıb və gördüyünüz kimi yeni bayraq dirəyi 65 metr hündürlükdə quraşdırılıb və dövlət bayrağımız dalğalanır Ağsunun mənzərəli yerlərindən birində. Budur, Dövlət Rəmzlər Müzeyi və gəlin muzeylə də tanış olaq. Dövlət Rəmzləri Muzeyi, bax, bu geniş otaqda fəaliyyət göstərəcək, dünən açılışı olub. Burada Azərbaycan Respublikasının deməli, bayrağı
dövlət bayrağı, eləcə də konstitusiyamız giriş hissədə var. Azərbaycan Respublikasının orden və medallarının burada nümunələri yerləşdirilib. Məsələn, burada Bakı 2015 birinci Avropa oyunları qaliblərinin medalları nümayiş olunur. Azərbaycan ordusu medalı, əməkdar mədəniyyət işçisi, əməkdar mühəndis döş nişanı, əməkdar tibb işçisi döş nişanı, dövlət qulluğunda fərqlənməyə görə medal və beləliklə burada çoxdur medallar. Burada həm də Azərbaycan Respublikasının ərazi bütövlüyünün bərpasında iştirak edənlərə verilən medallar da var. Cəsur döyüşçü, igidliyə görə medalı, şücaətə görə, hərbi xidmətlərə görə və burada Azərbaycanın işğaldan azad olunmuş 2020-ci ilin 44 günlük vətən müharibəsində işğaldan azad olunan rayonlarımıza görə bizim qəhrəman əsgərlərimizə verilən medallar nümayiş olunur və digər bir hərbi sahə ilə bağlı qeyd eləyə bilərəm ki, burada Azərbaycan Respublikası Silahlı Qüvvələrinin xidmətçilərinin geyim formaları nümayiş olunur və siz görürsünüz burada onların hamısı nümayiş olunur. Eləcə də Azərbaycanın dövlət bayraqları, müxtəlif illərə aid dövlət bayraqları da cəplər və bayraqlar burada siz görürsünüz. Məsələn, hazırda Azərbaycan Respublikasının bayrağı və 1918-1920-ci illərdə Azərbaycan Xalq Cümhuriyyətinin dövründə mövcud olmuş bayrağımız, Azərbaycan SSR-nin Azərbaycanın işğalından sonraki ilk bayrağını siz görürsünüz. Azərbaycan SSR-nin bayrağı 1921-1922-ci illərdə mövcud olub və beləliklə Azərbaycanın müstəqillik qazandığı dövrədək Azərbaycan SSR-nin bayraqları 1952-1991-ci illər. Bu Azərbaycan SSR-nin sonuncu bayrağı olub və Azərbaycan bununla da müstəqillik qazanaraq yenidən Azərbaycan Xalq Cümhuriyyəti dövründə qaldırılmış üç rəngli ayıldızlı bayrağımızı yenidən uzalarda dalğalandırıb və bu gün də Azərbaycanın bütün şəhərlərində, rayonlarında, ən görməli yerlərdə, ən hündür yerlərdə Azərbaycan Respublikasının üç rəngli bayrağı dalğalanır. Beləliklə, burada müxtəlif dövrlərə aid sikkələrlə tanış olmaq olar, kağız pullarla tanış olmaq mümkündür. Yəni, Azərbaycan tarixini əks etdirən burada xeyli maraqlı eksponatlar var və siz bu müzeyə gəlməklə Azərbaycanın tarixi ilə yaxından tanış ola bilərsiniz. Beləliklə, biz Dövlət Rəmzləri Muzeyi barədə də sizə məlumat verdik. Xatırladım ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ötən gün bölgədə səfərdə olub və Aksuya da gəlib. Aksuda Dövlət Rəmzləri Muzeyi hazırda biz olduğumuz muzeyin açılışında iştirak edib. Biraz əvvəl siz tanış olduğunuz Sənətkarlar Mərkəzinin açılışında iştirak edib və beləliklə, həm də bu ərazidə yeni dövlət bayrağı meydanı yaradılıb.